Qılınc fəaliyyətində əhali sözün həqiqi mənasında suyu məmurlardan necə deyərlər qılınc gücünü alacaq. Artıq uzun illərdir burada çörək torpaqdan çıxan bəzi kənd sakinləri əkin-biçin ərazilərini suvara bilmir. Elimizdən xəbər proqramı olaraq 3 ay öncə sözü gedən problemi işıqlandırıb Şəmkirin müvafiq qurumlarının diqqətinə çatdırmışıq. Kənd sakini Hakim Məmmədov isə iddia edir ki, bu sahəyə cavabdeh şəxslər su probleminə biganə yanaşırlar. Kəndin bir hissəsində əkin sahələrini suvarmaq mümkün olsa da, digər hissəsi aylarla su üzünə həsrət qalır. Bir qrup sakin deyir ki, problemləri ilə bağlı dəfələrlə Şəmkir rayonunun rəsmi qurumlarına müraciət ediblər, ancaq mövcud vəziyyətə göz yumurlar. Kəndin necə deyərlər vəzifədə oturan bir neçə qolu çomaqlıları, sakinlərin yuxarı instansiyalara etdikləri müraciətlərə cavab olaraq, izahat istəniləndə də yerli məmurlar yuxarılara saxta məlumatlar ötürür. Bunu biz yox, Qılınsbəyli kəndinin şikayətçi sakinləri deyir. Hətta onlar iddia edirlər ki, özbaşınalıq nəticəsində bəzi təşkilatlar 1 hektar sahənin suvarılması üçün, əhalidən 1 hektarı üçün 20 manat alırlar. Baxmayaraq ki, Tarif Şurasının qərarı ilə onlar suyun 1000 kubunu 75 qəpiyə satmalıdır. Qardaş, biz 2 ildir sahələrimizi suvara bilmirik. Özünüz görürsünüz də vəziyyət nə yerdədir. Bütün çıxan su yuvası olubdur. Biz hara yazırıqsa, heç bir təşkilat bizə kömək eləmir. Ancaq oradan bir adam nümayəndə gəlsə, idarəyə gəlir, oradan da bir saxta məlumat yazırlar ki, burada heç bir su problemi yoxdur. Bu cəmaat hamısı problem içində yaşayır. Sahələrimiz belə batmış gündədir. Heç kim bizə kömək eləmir. Melorasiyadan daha bizə məktub gəlib. Göstərir ki, burada vurğuluyor ki, icra nümayəndəsi, həm su asosiasiyasının birinin sədri. Burada elə yalan üzə çıxır ki, bu icra nümayəndəsi asosiasiyanın sədri deyil. İndi gedin soruşun, görün kim çıxacaq ortaya. Yəni bu saxta yazılır bu sənədlər, saxta gəlir. Demək, harada müraciət edir, deyir, get kimə istəyirsən, deyinə. Bax, bizim bu ərazidə təxminən 200 hektar sahədir, bir kəndin bir parası, 5 artizan quyusu var. 5 artizan quyusunun bir dənəsindən istifadə edə bilmirik. Birini düzəldib bir adam hektarını 20 manata verir. Biz də özümüz şəxsən bankdan pul götürdük, Access bankdan. 10 min dəyərində düzəltdirdik, onu da müdür Nərman Verdiyev götürdü, bir pullu şirkətə satdı. Bir ay keçən il mən bu vaxtı suladığım sahədi, mən bu son vaxtda, bu fevral ayından deyirəm ki, bana su, deyir, burada suya ehtiyac yoxdur. Deyirəm, mən suya ehtiyaclarında mən suluyacağım sən gətir. Deyir, yox, bir adama iş alınmır. Bütün hər qalxozların hamısında oluruq, mən yolda gedirəm, baxıram, hamıya su gəlir, bizə bizim kəndə. İndi bu günlərdə bir 3 gündür su gətirib, onu da bir nəfərə verib, pusat, bəlkə də 50 adam orada, 50 yox, 150 adam var ki, bax, içi qamsamol qarşılıq, bölüşük, bana su deyir. Amma bir ay bundan qabaq gətirsəydi o suyu, yəqin ki, hamı sulanıb bir sahədən çıxardı. Gətirənə də gətirib 1 saat axır, 2 saat axır, 2 saatdan sonra dar kəsirir. Gelirsən, gedəndə su başqa sahələr axır, başqa təşkilatlar axır. Buna da dəyəndə deyir ki, su deyir ki, su gətirir. Deyirəm, gətirsən, gətir. İndi keçən səfər bu haqda burada sizə məlumat veriləndən sonra o adam bizlə dindirmir. Başqa adamdır, o günlərində siz gedəndən sonra da deyir ki, gedin, alınızdan gəlin, ağırsınız qarın. Mən keçənlərdən bura bir dəfə yolunca zad eləməmişəm, sulayamamışam. Keçən il suladığım yer, bir may ayında suladığım yerdir, bir dəfə də yolunca pişmişəm. Nə taxıl əhmədim, nə eləmədim. Axırı tərgini vurdum torpağın. Ona görə də su dərdinə qalmışam belə. Kimə deyirəm, bana su verin. Gedirəm yolda, maşın da sürürəm. Eləyirəm, yenə vermirlər su. Deyir, get kimə deyirsən, de. Öz də deyir ki, kimə deyirsən, de, mən su yoxdur. Səbəb nədir? Səbəb odur ki, başqalarına verir, bizə də vermir. Qalmışıq özümüz belə. İskəndarov amildir, bu işi aparır. İki yerdə işləyir. Rüstəmov Şakirdir, o da öz kefinədir. Gətirir, amil o Şakirə verir, Şakir də başlayır öz istədiyinə, özü heyvan saxlayır, aparır başqa kəndin sahəsini alıbdır, orada su suluyur. Vəssalam. Qeyd edək ki, vaxtı ilə subartezyan quyuları müqavilə əsasında fermerlərə verilib. Bu müqavilənin şərtlərinə güvənib. İstifadə edənlərdən biri də Hakim Məmmədov olub. Adı çəkilən şəxs torpağı əkib becərmək üçün subartezyan quyusunu bankdan kreditə götürdüyü 10 min Amerika Birləşmiş Ştatları dollarını təmir etdirib. Sonradan isə subartezyan quyuları dövlətin balansına verilib. Ancaq günləri pis vəziyyətdə qalmışıq. Bax, sahələrimiz bu gündədir. Bir kilo da taxıl əkə bilmirik. Əkdiyimiz taxılı gedək baxaq. Hamısını quş aparıb, boş sahədir. Bəli, müqaviləmiz qutardı. Sonra biz istədik müqavilə bağlayaq.
əsası da təmir elədi, şəxsən özünün öz vəsaitimizlə, bəli, bankdan götürmüş vəsaitlə, baş mühəndisin iştirakı ilə. O haqda da onlarla telefon əlaqəmiz var, hamısının səsini yazdırmışam. Bəli, özləri də təsdiq edir ki, bir qəpik idarənin xərci çıxmayıb. Ümumiyyətlə, kənddə işləyən artisanların heç birinə idarənin bir qəpik xərci çıxmayıb. Hamısını camat özü düzəltdirir, gedib baxa bilərsiniz, camatdan soruşa bilərsiniz. Sonra da götürdü, bir pulu şirkətə satdı, vermir. Deyir ki, o da deyir ki, mən pul vermişəm, öz sahəmi suvarmaq üçün. Məsələ ilə bağlı Qınısbəyli kənd icra nümayəndəsi Emin Məmmədovun fikrini öyrəndik. Onu da bildirək ki, icra nümayəndəsi 10 il sözü gedən kənddə su birliyinin rəisi vəzifəsində çalışıb. Müsahibə zamanı Emin Məmmədov şikayətçinin dediklərini qəbul etmədi. Onun sözlərinə görə, heç bir kənd sakinindən 1 hektara görə 20 manat tələb edilməyib. Üstəlik, kənd əhalisinin bir hissəsi su pulunu vaxtında ödəmir. Bu fikirləri müəyyən mənada Qılıncbəyli əsərinin qəhrəmanlarından biri Amil İskəndarov da təsdiqləyir. Uzun sözün qısası, kəndin müvafiq qurumlarının rəhbərləri deyilənlərin həqiqəti əks etdirmədiyini deyir. Bu, valla, nə bilim, yəni bunu kim deyib deyəmərəm, ancaq Qılıncbəylidə 5 manatdan heç su pulu yığılmayıb. 10 il onda mən işləmişəm, mən bilirəm. Bizdə su problemini, pulun yığılmağı problemdir. Suluyan çıxıb gedir. 88 manatdan ödəyir. Su dərsinə borcumuz olduğuna görə bizə 3 gün su normasını dayandırıblar. Sizin deyirsiniz, pulla satmırlar da camat suyu. Biz burada, yəni, assosiasiyanın qoyduğu puldan bir məmmət axar puluna satılır. Hamısı ağ yalandı, onu kim deyirsə. 20 manata Qılıncbəylidə gedin bütün kəndi. Bir adam desə ki, 20 manata mən filan kizə pul vermişəm. Mən onda nə bilim. 10 il mən işləmişəm, 5 manatdan assosiasiyanın o qoyduğu pulu zorla yığanmır ki. Suyun pulunu vermirlər. Bu adamlar da varmı? Hamısı suyun pulunu vermirlər. O adamların biri gəlsin, çekini göstərsin, görə onun çeki varmı əlində. Orada əkilmə sahə var, 6 hektara yaxındır. Boş sahədir, rüyası əhmiyyəsə, mən onu gəlib yerə əkəsəyəm. Yani. Yerləri deyirib, biz əkirikdir. Kədəri sulamağa. Söhbət ondan gelir. Yəsiz, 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 gəlsin də gəlsin, müsabib versin ki, mənəm yəsiz, mənə bilim ki, kimi yerdir, mən deyim də, onu ki. 20 manada verirsiniz hektarını? Yalan sözdür. Kim deyib 20 manada, gəlsin çəkinini də, ya desin ki, bu adama 20 manadan pul vermişəm. O ola bilməz axı. Neçədir bir hektarı? Suyun hektarı elə bir kubometrlə verilir, 1500 kubometrin gəlir, 5 manad. Bir qəpiyə çıxır, 5 manata çıxır da orta hesabla. Sən onu suyu qoyub başlı-başına gedəşəsən, məsələn litr yazmalıyam da. Bu litrin ölçülü mə baş idarədən verilirsə, mən də bu litrlə satmalıyam onu. Mən litrlə verirəm suyu. Yalan deyirlər. Kim deyirsə, gəlsin desin ki, 5 manatdan verir, 20 manatdan verir pulu. Şəmkir rayon su artezyan quyularının istismar idarəsindən isə məsələ ilə bağlı maraqlı cavab aldıq. İdarənin baş mühəndisi İsmail Sarıyev bildirib ki, qurumun işi ancaq suyu əraziyə çatdırmaqdan ibarətdir. Əgər su birliyinin rəhbərləri bu cür qanunsuz yollara əl atırsa, onda əhali bu şəxslərin əməlləri barədə hüquq mühafizə orqanlarına məlumat versin. Qılıncbəyli kəndində işləyən artisanlar var, işləməyənlər də var. İndi o işləməyənlərin sayı, işləyənlərin sayı çox azdır. Məsələn 17 ədəd var da. Quyuların sayı, onlar 3-4-də işləmir. Qalanlar ancaq işləyir, işləyənlər də ki, dövlət vəsaiti hesabına təmin olunur. Biz o su məsələsində orada sudan istifadə biriyi var, amil. Onlar baxır, suyu biz artıcan lazım olanda açıq veririk. Su onlara, birliklər suyu paylayırlar əhaliyə. Demək, dövlət çarış zadından qiymətindən, şurasının qərarına əsasən, deməli, 50 qəpikdən onlar bizim idarəyə pul ödəyirlər. Yəni, 50 qəpikdən. Qalan onlar 75 qəpikdən özləri satırlar. O 25 qəpik onların özlərinin, deməli, işçiləri var. O işçiləri hamısını, məsələ, icraçı direktordur, hamısı, məsələ, mühasibdir. Onlar həmin pulla planlar. Orada camat deyir ki, 20 hektarını 20 manata satır. Onu satan sudan istifadə biriydi. Biz sudan istifadə biri heç nə deyə bilmərik. Özlərin işidir. Başqa qurumdur. Hə, o başqa qurumdur. Bizim onlar işləməyə səlahiyyətimiz də çatmır. Biz yalnız ona suyu verir, öz 50 qəpimizi alırıq 1000 kubuna. Onu da vurğulayaq ki, Qılıncbəyli kəndinin bələdiyyə sədri Şahirə Abdullayevə müxbirimizlə telefon söhbətində bildirib ki, su problemi olan sakinlərin iddialarını bir mənalı şəkildə qəbul etmir. Hər halda reallıq göz önündədir. Qılıncbəylinin suyu bulanıb. Bu suyun durulması üçün Şəmkir rayon icra hakimiyyətinin məsələyə ədalətli şəkildə müdaxiləsi qaçılmazdır. Görünən isə odur ki, hələ rayon rəhbərliyi problemə biganə yanaşmaqda davam edir. İlham Məmmədov, Şahin Qurbanzadə, Sədan Zeynalov, LTV Şəmkir.